Tekrar Şahin Esed Mehmetov adına bir sayılı tam orta məktəbin 4C sinif şagirdi Mehdili Zərifə. Azərbaycan xalqı xoşbəxtdir ki, ona Heydər Əliyev kimi müdrik siyasi xadim rəhbərlik edib. Bu sözlər dünyanın bir sıra dövlət başçılarının dilindən dəfələrlə səslənir. Bu bir həqiqətdir. Məhz bu dahi insanın səyi nəticəsində Azərbaycan dönməz müstəqilliyə, inkişafa, tərəqqiyəyə qədəm qoydu. O bütün həyatını doğma xalqına sərf edən milli dövlətçiliyin əsasını qoyan dahi lider idi. Hər il 10 mart tarixində Azərbaycan xalqı ən görkəmli dövlət xadimlərindən biri. Milli yaddaşımızda silinməz izlər buraxan müasir Azərbaycan dövlətinin qurucusu Heydər Əliyevin Azərbaycan xalqının ümummilli liderinin əziz xatirəsinə hörmətlə yad edir. Ümummilli liderin 97-ci doğum gününün yad edilməsi özündən sonra böyük mənəvi iz qoymuş dahi şəxsiyyətin fəaliyyətini nəzər salmağa imkan verir. O həmişə bizim yaxşılığımız üçün çalışmışdır. Heydər baba, Heydər baba bizim də sən, biz isə səninləyik. Hər an qəlbimizdə sən, səni çox-çox sevirik. Yüksəklərə qaldırdın, üçrək milli bayrağı, sən bizə aşıladın vətənsevər olmağı. Ulu öndər Heydər babam, yol göstərirsən bizə, mən layiq olacağam milli liderimizə.